sürevari tedbirlerimizden biridir. Ben Prezidentim İlham Əliyevdir deyirəm. Və səsimə səs verənlər bugün bura toplaşıb. Onlara da təşəkkür edirəm. Və cənab prezidentə, mənim ömürlüyün yoldaşım, cənab prezidentin də sinif yoldaşı Cavanşir Vahabovun sözlərinə, bizim hörmətli İncəsənət Gimnaziyasının müəllimi, rejissoru, bəstəkarı, deyərdim, Elgül Seyidzadənin bəstəsi olaraq bugün təqdim etdiyimiz klipi bir seyr eləyək. Sonra hər kəsdən cənab prezidentin seçkilərdə qələbəsi ilə bağlı bir söz alacaq. Bu da bizim cənab prezidentə olan istəyimiz, münasibətimiz göz qabağında, göz önündə başqaları kimi, arxada başqa cür, üzdə başqa cür danışmayacaq, bir nə sözümüz var, elə buradaca deyəcəyim. Bir daha xoş gəlmişsiniz, hamınızı xoş gördüm. Və ilk öncə mən Xalq TV-nin Hidayət mənim başda olmaqla bütün kollektivinə təşəkkür edirəm. Və mən belə seçim etdim. İstədim ki, bugün Xalq TV məndən olsun. İnşallah Hidayət müəllim, təşəkkür edirəm. Siz də bugün sübut elədiniz ki, sizin prezidentiniz İlham Əliyevdir.